Bugün siyasi məhbus Azad Həsənova azadlıq aksiyası keçirənlər arasında saxlanılanlar olub. Onlardan bir neçəsi buraxılıb. Müsavat Partiyasının Gənclər Komitəsinin sədri Elman Quliyev isə Nəsimi rayon məhkəməsinin qərarı ilə inzibati qaydada 30 sutka həbs cəzası alıb. Neçə sutka verdilər? Neçə sutka verdilər? Deyiləcəkdə sizə məlumat veriləcək. Belə məlumat alasın, sən get qabaqdan, bu qabaqdan məlumat verilir. Aparırlar. Siz çözüm müddəti Bakı Ağır Cinayətlər Məhkəməsində saxta, qondarma, ittihamlarla şərlənərək həbs olunmuş Müsavat partiyasının Azad Həsənovun məhkəmə prosesi gedir və həm bu məhkəmə prosesinə, eyni zamanda Azad Həsənova qaldırılmış o ittihamlara, etiraz əlaməti olaraq Müsavat Gənclər Təşkilatı bugün dinc olaraq deməli, Bakı şəhərində etiraz aksiyası keçiribdir. Və bu etiraz aksiyası polis tərəfindən dağıdılaraq, ilkin olaraq deməli, 6 nəfər 21-ci polis bölməsinə aparılmış və bir müddət saxlandıqdan sonra 5 nəfər sərbəst buraxılmışdır. Müsavat Gənclər Təşkilatının sədri Elman Quliyev isə Nəsimi rayon məhkəməsinə gətirilərək və indi bizə deməli, məlumat verdilər ki, onunla bağlı artıq inzibati həbs verilib, 30 sutka verilibdir. Və düşünürəm ki, Nəsimi rayon məhkəməsinin qərarı da absurddur, qanunsuzdur. İlk olaraq ona görə ki, hətta onun elementar müdafiə hüququ belə təmin olunmadı. Vəkillər, yəni deməli, vəkillə təmin olunmadı. Ona görə düşünürük ki, bu məhkəmənin qərarı da qanunsuzdur və biz buna etiraz edirik. Yəqin ki, yaxın günlərdə biz bununla bağlı vəkillər də bu məsələ ilə bağlı Bakı Apellyasiya Məhkəməsi şikayət edəcək və Elman Quliyevin azadlığı üçün bütün hüquqi vəsaitlərdə istifadə edəcək inşallah.